Bugünkü qəhrəmanın valideyn məcburiyyəti ilə ailə həyatı quraraq, sonradan ailəsi dağılmış Səidə xanımdır. Çətinliklərlə, əziyyətlərlə dolu olan həyat hekayəsi haqqında elə özü danışacaq. 15 yaşında atamın razılığı ilə məcburi ailə həyatı qurdum. Ailə həyatı qurmama səbəb o idi ki, atam öz dostuna söz vermişdi. Məktəbdə yaxşı oxumağıma baxmayaraq mənə imkan vermədilər ki, təhsilimi davam edeyim. 10-cu sinifdə məni nişanladılar və məktəbi bitirməmiş ərə verdilər. Ailə həyatı qurandan sonra həyat yoldaşımın tüfeyli həyat keçirdiyini gördüm. Yoldaşım işləmədiyinə görə bütün tələbatı qaynatam eləyirdi. İmkanım da yox idi ki, evdən qaçıb bir telefonla haradansa əlaqə saxlayım. Qonşuluqda olan qız mənə yardım elədi. Elə bil məni ayırdı, dedi. Bu qədər döyülürsən, söylürsən, hamı qonşular sən döyülən zamanı qarışırlar, qoymurlar döysün, ayrın səni. Nəyə görə dözürsün? Və mənə dedi ki, bəs mən danışmışam, sığınacaqla əlaqə saxlamışam. Səni və uşaqlarımı qəbul eləmək istəyirlər. Mən evdən iki balamı, sənədlərimi götürüb qaçdım. Qəhrəmanımın bir sıra problemlər səbəbindən təhsili yarımçıq qalıb. Lakin onun daxilində olan öyrənmə eşqi heç bir zaman sönməyib. Səidə xanım bu gün də mütaliə eləməyi çox sevir. Övladlarım və öz səadətiniz naminə indi nələr edirsiniz? Həyatda işləyərək ayaq üstə durmaq istəyirəm. Balalarımı böyütmək istəyirəm. Çətin də olsa, tək də olsa. İndi amma yoldaşımın da, atam gibi də məni məcbur eləyirlər ki, geri qayıt. Amma evdə olanda göz yaşlarıma heç biri inanmırdı. Və anamın təkidlə deməyi ki, ər adamı döyər də, sevər də. Amma mən qadın olduğumu indi başa düşürəm. Başa düşürəm ki, ayağa qalmalıyam və balalarımı böyütməliyəm. Çünki o yaşayışla artıq yaşaya bilmərəm. Ailəni qoruyub saxlamaq üçün nələr elədiniz? Dəfələrlə olurdu ki, yoldaşım içməyəndə biz oturub söhbət eləyəndə mən ondan xahiş edirdim ki, heç olmasa o iki körpəmizi böyütmək üçün nəsə mənə köməkli eləsin, arzularım vardı. Heç birini həyata keçirə bilmədim. Mən də istəyirdim ailəm xoşbəxt olsun. Mən də xoşbəxt yaşayayım. Sizin durumunuzda olan qadınlara məsləhətiniz nədir? Mənim durumumda olan qadınlara məsləhətim olardı ki, çətinliklərdən qorxmayın. Mən çətinliklərdən qorxaraq dözürdüm və fikirləşirdim ki, mən bu çətinliklərin öhdəsindən gələ bilmərəm. Oxşar vəziyyətlərlə qarşılaşan qadınların sayı kifayət qədərdir. Təbii ki, ailə həyatı qurulan zaman valideyn xeyir duası almaq çox vacibdir. Lakin bəzən yalnız valideyn xeyir duası ilə iş bitmir. Bəs bu durumda olan qadınlar nə etməlidir? Psixoloqlar deyir ki, rasional yanaşsınlar bu məsələyə. Yəni, nə emosional, nə yaxud da, nə irasional yanaşmasına. Yəni, bunun, mənim bu ailəmin mənə olan bir faydası nədən ibarətdir və hansı fərqli prizmalar mövcuddur? Bu nöqtəyə nəzərdə yanaşırlar, məncə çox ədalətli və çox doğru qərar vermiş olarlar. Əziz qadınlar, düşdüyünüz vəziyyətin çətinliyindən asılı olmayaraq, özünüzə olan inamı itirməyin. Xüsusi olaraq Oyan Azərbaycan üçün Ayşən Bəşirova və Vüsal Həşimov.